Salam əziz tamaşaçılar, hər birinizi yenilik və ilişkinə proqramına xoş gördük. Biz hər zaman olduğu kimi bugün də verilişdə, verilişimizdə yenilik ilə sizi tanış eləyəcəyik və yeni qonaqlarımız olacaq. Çox ümid edirəm ki, bu verilişdən də zövq alacaqsınız və özümü təqdim eləməyi unutdum. Mən Larım Sayeva. Bugünkü qonağımız bir əcnəbidir. İngiltərədə yaşayır, ingilisdir və özünün şəxsi biznesi var. Adı isə John David'dir. Buyurun John, sizi dəvət edirəm səhnəyə. Salamlar olsun. Hello, how are you? Sağ ol, sən necəsən? Wow, siz hardan bilirsiniz bizim dilimizi? Halbuki siz ingilissiz. Mən hardasa 10 ildir Azərbaycanda yaşayıram. Ooo, əziz tamaşaçılar, inana bilirsiniz, mən bunu bilmirdim. Zəhmət olmasa özünüz haqqında bir qısa bir məlumat verin mənə. Mən John David, 25 yaşındayım. 10 ildir ailəmlə Azərbaycana köçmüşük. Mən 5 ildir şəxsi biznesimlə məşğulam. Biznesim Azərbaycandan başqa ölkələrə xam mal, kargolar daşıyırıq. 5 ildir bu bizneslə məşğulam. Çoxlu müvəffəqiyyətlər olub. Bəs siz Azərbaycanın hansı bölgəsində məskunlaşmısınız? Bakı şəhərinin Kürdaxana qəsəbəsində. Wow, inana bilmirəm. İnana bilmirəm. İngiltərədən gəlib sadəcə Bakı şəhərinin Kürdaxana qəsəbəsində yaşamaq. Nə üçün buranı seçdiniz? Mən 10 yaşında bura gələndə haradasa... Siz 10 yaşında da bura gəlmişsiniz. 10 yaşında gəzməyə, ümumiyyətlə. Gəzməyə gələndə bizi şəhərdə bir kürdaxanada yaşayan bir insan qarşıladı. O bizə Bakının bir çox yerlərini gəzdirdi. Və 5 ildən sonra biz bura köçmək qərarına gəldik. Köçəndə də həmin tanışın ailəsi də bizi elə... Ailəsi bizi qonaq etmişdi. Biz də fikirləşdik ki, həmin yerə köçək, insanlarla bir əminəmal. Əla, deməli, əziz tamaşaçılar, siz John'la demək olar tanış oldunuz. Onun harada məskunlaşdığı, 10 yaşında bura gəlməsi və 10 ildir ki, artıq burada yaşaması, şəxsi biznes haqqında məlumat aldınız. İndi isə onun şəxsi həyatı haqqında suallar soruşmaq istəyirəm. John, siz evlisiz yoxsa subay? Yox, hələ subayım. Bəs ailənizlə dedikdə ata və ananızı nəzərdə tutursunuz? Bəli, anam, atam, bir də qardaşım. Onların burada hər hansı bir işi var? Anam, atam, onlar da mənim biznesimin bir elə bir ki... İnkişaf etdirərlər. İnkişaf etdirənlərdir. Onlar hal-hazırda... Sıra dayaq olurlar. Hal-hazırda New York'da yaşayırlar, anam, atam. Mən burada tək yaşayıram. Qardaşım da ki, Kanadadadır. Çox güzəl. Bəs siz özünüz hansı universiteti bitirmişsiniz? Oxford'u bitirmişəm. Ooo, mən inana bilmirəm, mənim ən çox sevdiyim universitetlərdən bir Cambridge Universiteti, bir də Oxford Universiteti. Məncə siz çox bacaraqlı bir adamsınız. Məncə siz öz şəxsi biznesi inkişaf etdirməyi çox yaxşı bilirsiniz. Bəs sizin fikriniz varmı ki, Azərbaycanlı bir qızla həyat qura, ailə həyatı qurasınız burada? Niyə də olmasın? Bir dəqiqə, sakit. Kəsin, kəsin. Az zoncuqla da orada. Heç olmasa qonağımızın yanında özünüzü aparmağı bacarın. Gülmə. Yaxşı, təzdən. Operatordur. Çox özür istəyirəm, bəli. Təzdən. Ah, bax, şeydir, şalım da düşdü. Öf! 3, 2, 1, efir. Siz istərdiniz ki, Azərbaycanlı bir xanımla ailə həyatı qurasınız burada. Niyə də olmasın? Bəs öz sevdiyiniz var mı burada, yoxsa məsələn İngiltərədə və yaxud burada öz sevdiyiniz var? Xeyr, hələ ki tapmamışam. Çox gözəl, mən ümid varam ki, siz öz sevginizə Azərbaycan taparsınız. Çünki həqiqətən də Azərbaycan xanımları təqdirə layiqdirlər. Mən sizə başqa bir sual vermək istəyirəm. Sizin hər hansı bir xobbiniz var mı? Məsələn, boş zamanlarınızda siz nə ilə məşğulsunuz? İngiltərədə yaşayanda, boş zamanlarımda golf oynayırdıq, amma təəssüf ki, Azərbaycanda golf yoxdur. Ona görə ən çox futbol oynamağı tərcih edir. Futbolçulardan ən çox simpatiyanız olan futbolçu kimdir?
Hamın olduğu kimi Messi, Ronaldo. Çok güzel. Bəs siz indiyə kimi neçədən ölkədə olmuşsunuz? Siz biznesmensiniz və ümid varam ki, siz daha çox ölkələrə səyahət eləmişsiniz, gəzmişsiniz. Zəhmət olmasa bu ölkələrin adlarını mənim üçün çəkə bilərsiniz, bilərsinizmi? İngiltərədə olduğum üçün birinci İngiltərədə, sonra İspaniya, Amerika, Kanada, bir də Azərbaycan. Sonra. Çox gözəl. Azərbaycanda ən çox bəyəndiyiniz nədir? Məsələn, siz indi Bakı şəhərindəsiniz. Ümid varam, siz başqa şəhərlərdə doğmuşsunuz. Bizim çox gözəl təbii zonalarımız var. Azərbaycanın ən bəyəndiyiniz özəlliklərindən biri nədir? Birinci yerdə onu demək istəyirdim ki, Azərbaycan çox qonaqpərvər bir ölkədir. Bəli. Azərbaycanın mətbəxi də çox zəngindir. Mətbəxi və insanların mehribanlığı. Azərbaycan mətbəxindən ən çox sevdiyiniz yemək hansıdır? Dolma. Kələm yoxsa yarpaq dolması? O son yeridir. Çox özür istəyirəm. Çox özür istəyirəm. Söhbəti dəyişdirək, başqa bir suala keçək. Ümid varam ki, siz sıxılmadınız. Mən sizə daha çox sual vermək istəyirəm. Ümumiyyətlə, məktəb zamanı əlaçı mı, yoxsa uğursuz mu şagirdlərdən olmuşsunuz? Biznesmenlərin çoxu uğursuz olur, amma vaxt keçdikcə özlərini göstərirlər. Mən də ilklərdə uğursuz, bir qırağda qalmış kimi idim, amma sonra hər şey dəyişdi, bütün həyatım dəyişdi. Einstein də məktəb vaxtı uğursuz bir şagird kimi tanıdırdılar, amma halbuki o çox zəki və çox bacarıqlı bir tələbə imiş. Beləliklə, dostlar, bugünkü verilişimizin yeni bir qonağı ilə tanış oldunuz. Biz sizlə sağollaşmaq üzrəyik. Daha doğrusu, sağollaşmırıq, reklam olacaq. Ondan sonra yeni bir qonaq dəvət eləyəcəm buram. Onun da özünə məxsus xüsusiyyətləri, özəllikləri var. Və 5 dəqiqə aradan sonra yenidən sizlə görüşmək ümidiylə. Gedim mən, gedim mən. Sağ ol. O, nə kişi tanışıq?